Qondarma Dağlı Qarabağ rejiminin Təhlükəsizlik Şurasının rəhbəri Vitali Balasanyan təqribat xarakterli açıqlama verib. O, Qarabağ münaqişəsinin həll olunmadığını və DGMV-nin əvvəlki sərhədlərinin bərpa olunacağına inandığını bildirib. Hərbiçilər üçün hazırda Ermənistandan Qarabağa çağırış yoxdur. Ancaq Artsax ordusu müqaviləli hərbi qulluqçulardan təşkil olunur. Ordunun kəmiyyət və keyfiyyət baxımından inkişafı davam etdiriləcək deyə Balasanyan qeyd edib. Qarabağ məsələsi həll olunmayıb, danışıqlar aparılmır. Mən heç olmasa Dağlıq Qarabağ Muxtar Vilayətinin əvvəlki sərhədlərinin bərpa olunacağına əminəm. Qarabağ heç vaxt Azərbaycanın bir hissəsi olmayacaq. Əksinə, siyasi bir mövzu olacaq. Azərbaycan yenidən Qarabağa müdaxilə etməyə çalışsa, adekvat cavab verəcək deyə Balasanyan vurğulayıb.